Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakı şəhər sakini 25 yaşlı Əhməd Əhmədov atasının, anasının, az yaşlı qardaşının, bacısının və bacısının az yaşlı övladını xüsusi amansızlıqla öldürməsi ölkədə şok effekti yaradıb. Oxu24.com xəbər verir ki, cinayəti törətməkdə şübhəli bilinən Əhməd Əhmədovla bağlı daha bir iddia səsləndirilib. Məlumata görə, Əhməd Əhmədov hələ məktəbli olarkən 17 yaşında Ramin Cəfərov adlı şəxsi arxadan 5 barmaqla kürəyindən vurub və ona 18 yerdən bıçaq zərbəsi endiribmiş, hadisə 10 il bundan əvvəl olub. O zaman Əhmədin 17 yaşı olsa da, sənədlərdə 15 yaş yazdırıblarmış. Hadisənin detallarını Spasitvi'də yayınlanan Amin Xəlilin müəllifi olduğu əgər danışa verilişində Ramin Cəfərovun anası özü bildirib. Qadının sözlərinə görə, Əhməd Əhmədov onun oğlunun qızıl medalları çox olduğu üçün ona paxıllığı tutmuş.